Salam, hörmətli izləyicilər. Magistratura, dövlət qulluğu və informatika üzrə MİQ imtahanlarına hazırlaşanlar üçün növbəti video dərsi sizə təqdim edirəm. Bugün kompüter və onun texniki təminatı, hardware haqqında danışacağıq. Təşkilat qeyd edim ki, bu videomuzda əvvəlki videoda olduğu kimi dövlət qulluğu, magistratura, MİQ və digər vakant iş yerlərinə hazırlaşanlar üçün nəzərdə tutulub. Əvvəlcə proqrama nəzər salaq ümumi şəkildə, sonra dərsimizə davam edək. Bundan əvvəlki videoda mən sizə informatika və onun əsas anlayışları haqqında danışmışdım, alt başlıqları izah etmişdim, hansı hissələrə daha çox diqqət eləmək lazımdır, bununla bağlı məlumat vermişdim. Bugün isə kompüter və onun texniki təminatı, hardware haqqında danışacağam. Əvvəlcə mövzunun alt başlıqlarını nəzər salaq. Deməli, kompüter və onun texniki təminatı, hardware mövzusunun alt başlıqları, elektron hesablama maşınları, onların yaranması və tarixi inkişaf mərhələləri, EHM-lərin arxitekturası və ümumi quruluş prinsipləri, EHM-lərin müxtəlif əlamətlərə görə təsnifatı, fərdi kompüterlərin əsas xarakteristikası, fərdi kompüterlərin təsnifatı və xüsusiyyətləri, fərdi kompüterlərin əsas qurğuları və onların iş prinsipi, daxili və xarici yaddaş qurğuları və son alt başlığımız periferiya qurğularıdır. Mövzuların izahında istifadə edəcəyim yenə vəsait sol tərəfdə gördüyünüz informatika kitabıdır, daha doğrusu informatika plus video dərslər. Magistratura, dövlət qulluğu və MİQ imtahanlarına hazırlaşanlardan ötürü bu kitabdan əlavə bir də test toplusu var. Hal-hazırda gördüyünüz bu kitab nəzəriyyədir və təbii ki, nəzəriyyənin sonunda mövzu testləri var. Əvvəldə qeyd etdiyim kimi kitabın birinci səhifəsində yapışdırılmış formada DVD disk mövcuddur. Eyni cür bu kitabın ikinci hissəsi kimi informatika plus video dərslər test toplusu kitabda mövcuddur. Burada isə ancaq testlər var. Burada da mövcud testləri, təkrar testləri, açıq testlər və sınaqlar yer alır. Videonun sonunda mən kitabdan hansı hissələri daha çox oxumaq, daha çox hansı hissələri diqqət etmək lazımdır, onunla bağlı danışacağım. Əsasən suallar hardan düşür, onları sizə izah etməyə çalışacağım. Davam edirik. İlk alt başlığımız elektron hesablama maşınları, EHM. Onların yaranması və tarixi inkişaf mərhələləri. Əvvəlcə EHM anlayışı haqqında bir balaca istəyirəm danışım. EHM, elektron hesablama maşınları. İlk yaranan kompüterlər çox böyük ölçülərə malik idi. Ona görə də bu kompüterlər EHM adlanır. Yəni bizim hal-hazırda gördüyümüz fərdi stolüstü kompüterlər əvvəlki yaranan, ilk yaranan kompüterlərdən çox fərqli idi. Və bu zaman kompüter termini əvəzinə EHM, elektron hesablama maşını terminindən daha çox istifadə edilirdi. ENIAC 1946-cı ildə yaranmış ilk kompüterdir. Müasir kompüterlərin əzadı hesab olunur, baxmayaraq ki, o çox böyük idi, nəhəng idi. Və ENIAC-ın yaranmasından sonra kompüter texnologiyaları çox sürətli şəkildə inkişaf etməyə başlayır. İnkişafı biz hansı formada görə bilirik? Çox böyük ölçülərə malik olan kompüter sürətli şəkildə kiçilirdi. Ölçüləri balacalaşmaqla bərabər həmçinin onların sürəti, iş görmə qabiliyyəti də artırdı. Müasir dövrümüzdə artıq çox kiçik kompüterlər mövcuddur. Hətta bizim istifadə etdiyimiz cip telefonları, smartfonlar da kompüterlərin növü hesab edilir. Kompüterlərin inkişaf mərhələləri, nəsillər, element bazası və xüsusiyyətlər. İmtahana düşən vacib suallardan, vacib bölmələrdən biri də budur. Deməli, kompüterlər inkişaf etdikcə, inkişaf mərhələləri müxtəlif nəsillərə ayrılır. Birinci, ikinci, üçüncü, dördüncü və beşinci nəsil olaraq bu nəsillər bir-birindən fərqləndirilir. Düzdür, bizdə imtahanlarda əsasən 4 nəsildən suallar düşür. Beşinci nəsil haqqında da qısa şəkildə məlumatınız olsa pis olmaz, təbii ki. Birinci nəsil ilk yaranan kompüterlərdir, nəhəng, böyük, ölçülü, aşağı sürətə malik olan kompüterlər. Və kompüterlər getdikcə inkişaf edir, onların element bazası dəyişir, ölçüləri kiçilir, xüsusiyyətləri, gücü, sürəti artır və beləliklə nəsillər bir-birini əvəz edir. Kitabda nəsillərlə bağlı, onların xüsusiyyətləri və element bazası ilə bağlı məlumatlar var. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, ən populyar suallardan biri kompüter nəsillərinin element bazaları ilə bağlıdır. Yəni, hansı nəsildə hansı element bazası istifadə olunmuşdur. Sonda bunu mən sizə göstərəcəm. İndi növbəti alt başlığımıza keçirik. EHM-lərin arxitekturası və ümumi quruluş prinsipləri. EHM-lərin arxitekturası dedikdə, John von Neumann tərəfindən verilmiş arxitektura, yəni kompüterin ümumi quruluş sxemi başa düşülür. Bu sxemi əsasən kompüter mərkəzi hissədən və periferiya hissəsindən ibarətdir. Mərkəzi hissə ümumilikdə prosesor və daxili yaddaş qurğuları olmaqla iki hissəyə bölünür, periferiya hissəsi isə xarici yaddaş qurğuları, giriş-çıxış qurğuları və idarə etmə pultundan ibarətdir. Bunu sxem olaraq sonda mən yenə sizə göstərəcəm kitabdan. Hələlik qısa məlumat. Və
Keçirik növbəti alt başlığımıza. Yəni bu videoda mənim məqsədim ondan ibarətdir ki, siz daha çox hansı hissələri oxumaq lazımdır, nəyə diqqət eləmək lazımdır, suallar hardan düşür, onun haqqında məlumatınız olsun. Növbəti alt başlığımız ehemlərin müxtəlif əlamətlərə görə təsnifatı adlanır. Burada kompüterlər gücünə, sürətinə, iş görmə qabiliyyətinə görə qruplara bölünür. Ən güclü kompüterlər super ehemlər adlanır. Biraz daha zəif olan kompüterlər, böyük ehemlər, orta ehemlər, kiçik ehemlər və mikro ehemlər. Təəssüflər olsun ki, bir çoxlarının ağlına kompüter dedikdə ancaq bizim istifadə etdiyimiz stolüstü kompüterlər və yaxud notebooklar gəlir. Amma istehsalatda, xidmət sahələrində, müxtəlif sahələrdə istifadə edilən çox böyük nəhəng, bizim bildiyimiz kompüterlərdən, istifadə etdiyimiz kompüterlərdən çox daha güclü kompüterlər mövcuddur. Həmin kompüterlərin ən güclüləri super ehemlər adlanır. Bu siyahıda yuxarıdan aşağıya doğru gəldikcə sürət, güc, imkan azalır. Ən sonuncu gördüyümüz mikro ehemlər onlardan ən zəifləridir güc baxımından və bizim gündəlik istifadə etdiyimiz kompüterlər elə mikro ehemlərin tərkibindədir. Davam edək. Fərdi kompüterlərin əsas xarakteristikası. İndi burada bir vacib məsələ var, bir çoxları bunu qarışdırır. Kompüter anlayışı və fərdi kompüter anlayışı. Kompüter və yaxud ehem dedikdə, ilk yaranan böyük kompüterlərdən tutmuş, bugün bizim istifadə etdiyimiz stolüstü kompüterlər, notebooklar, planşetlər, smartfonlar, yəni ağıllı telefon dediyimiz telefonlar, indi istifadə etdiyimiz telefonlar, hamısı kompüter hesabı olunur. Ümumi şəkildə, yəni kompüter və yaxud ehem anlayışı ümumidir. Fərdi kompüter isə bizim istifadə etdiyimiz kompüterlərdir. Yəni, fərdi kompüter dedikdə daha çox stolüstü kompüterlər və yaxud onların növü olan notebooklar nəzərdə tutulur. Fərdi kompüterin əsas xarakteristikası. Fərdi kompüterin əsas xarakteristikası onun işləmə sürəti, məhsuldarlığı, yaddaş həcmi, hesablama dəqiqliyi, əmrlər sistemi, kompüterin qiyməti və iş etibarlılığıdır. Bu da testlərdə qarşımıza tez-tez çıxan hissələrdən, bölmələrdən biridir. Ona görə də fərdi kompüterin əsas xarakteristikalarını yadda saxlamaq lazımdır. Təbii ki, bunların bəzilərinin adına baxanda, məsələn, işləmə sürəti nə qədər kompüterin sürətli işləməsini göstərir. Bu, birinci növbədə prosesordan asılıdır, təbii ki. Məhsuldarlıq, yaddaş həcmi və s. bunların mahiyyətini bilmək lazımdır. Videonu çox uzatmamaq məqsədi ilə mən hal-hazırda bir-bir bunların izahına getməyəcəm, amma sonda mən onları sizə göstərəcəm. Fərdi kompüterlərin təsnifatı və xüsusiyyətləri. Fərdi kompüterlər, əvvəl də qeyd etdiyim kimi, müxtəlif növlərə ayrılır. Stolüstü fərdi kompüterlər, notebooklar, netbooklar, smartfonlar, yəni bizim istifadə etdiyimiz ağıllı telefonlar və s. Stolüstü kompüterlər, hal-hazırda gördüyünüz kompüter stolüstü kompüterdir. Stolüstü mini kompüterlər. Buna misal olaraq mən monoblokları göstərə bilərəm. Yəni, monitor və monitorun arxasında kompüterin əsas hissələri yığılır. Dizüstü kompüterlər. Biz bunlara daha çox notebook deyirik. Və bunların biraz daha kiçik versiyaları, sub-notebooklar və yaxud daha məşhur adı, netbook. Və son olaraq, smartfonlar, ağıllı telefonlar. Bizim istifadə etdiyimiz telefonlar, hal-hazırda istifadə etdiyimiz telefonlar ağıllı telefonlar adlanır. Telefonun kompüterin növü hesab edilməsi üçün onun əməliyyat sistemi olmalıdır. Məsələn, hal-hazırda istifadə etdiyimiz cib telefonlarının böyük bir əksəriyyəti Android əməliyyat sistemi ilə işləyir. Yəni, bu qurunun bir əməliyyat sistemi var və artıq o telefondan daha çox işlər görə bilir. Ona görə də bu tip telefonlar fərdi kompüterin növü hesab edilir. Bunu mütləq yadımızdan saxlayırıq. Çünki bəzən testlərdə qarşımıza çıxır aşağıdakılardan biri fərdi kompüterin növü deyil. Götürüb telefonu yazırlar. Yəni artıq telefon deyəndə nəzərdə tutduğumuz şey təkcə danışmaq üçün istifadə etdiyimiz qurğu deyil. Müasir telefonlar bir çox xüsusiyyətləri yerinə yetirdiyinə görə, əməliyyat sistemi olduğuna görə onlar artıq fərdi kompüterin növü hesab olunur. Testlərdə adətən bu tip telefonları smartfon olaraq göstərirlər. Sonrakı alt başlığımız fərdi kompüterin əsas qurğuları və onların iş prinsipidir. Fərdi kompüterlərin əsas qurğuları dedikdə sistem bloku, keys, monitor, klaviatura başa düşülür. Sistem bloku kompüterin əsas hissələrini öz tərkibində saxlayır. Əsas hissələr dedikdə prosesor, RAM, ROM, ana platan üzərinə yığılan video karta kimi digər vacib qurğular nəzərə tutulur. Monitor aydın məsələdir, məlumatları bizə göstərmək üçün olan ekran, klaviaturanı da təbii ki, hamımız bilirik, istifadə edirik.
Bu üç qurğu fərdi kompüterin əsas qurğuları hesab edilir. Klaviatura məlumatı və əmrləri kompüterə daxil etmək üçündür, monitor məlumatları bizə göstərmək üçündür və sistem bloku isə əvvəldə qeyd etdiyimiz kimi o bir qutudur və vacib qurğular, vacib elementlər, kompüterin vacib hissələri onun içində yerləşir. Daxili və xarici yaddaş qurğuları. Yaddaş qurğuları aydındır. Biz gündəlik həyatımızda tez-tez istifadə edirik. Daha çox bizim yaddaş qurğusu deyəndə ağlımıza gələn yəqin ki, flash kartdır. Ancaq bundan başqa CD-lər, DVD-lər də mövcuddur. Hard disklər mövcuddur. Müasir dövrdə SSD-lər və s. digər daha sürətli yaddaş qurğularından da istifadə olunur. Amma əsasən testlərdə qarşımıza çıxan, testlərdə düşən yaddaş qurğuları hal-hazırda sizin ekranda gördüyünüz yaddaş qurğularıdır. Yaddaş qurğuları daxili yaddaş qurğuları və xarici yaddaş qurğuları olaraq iki qrupa bölünür. Xarici yaddaş qurğuları elektrik enerjisi olmadıqda belə informasiyanı saxlaya bilir və daşıya bilir. Misal üçün, flash kart kompüterə taxırsınız, məlumatları ora yazırsınız, kompüterdən çıxardırsınız. Elektrik enerjisi yoxdur, amma məlumatlar oradadır. CD, DVD eyni cür. Daxili yaddaş qurğusu isə kompüterin işləməsi zamanı istifadə olunur, yəni bir növ kompüterin işləməsi onlardan asılıdır və onlar adətən elektrik enerjisindən asılı olur. Asılı olmayanlar da var, təbii ki. Sol sütunda gördükləriniz daxili yaddaş qurğuları, sağ sütunda gördüyünüz isə xarici yaddaş qurğularıdır. Təbii ki, burada sadəcə nümunələr var, bu siyahını artırmaq olar. Əsasən, daxili yaddaş qurğuları dedikdə RAM, əməli yaddaş, ROM, daimi yaddaş, keş yaddaş, KUMOS və video yaddaş. Bu, video kartın yaddaşıdır, nəzərdə tutulur. Xarici yaddaş qurğuları CD-lər, DVD-lər, FDD bu artıq istifadə olunmur, amma təəssüf ki, hələ də suallarda qarşımıza çıxır. Flash kart və hard disk. Bunlar isə xarici yaddaş qurğularıdır. Və növbəti alt başlığımız periferiya qurğuları. Periferiya qurğuları kompüterə kənardan qoşulan, taxılıb çıxarıla bilən, kompüterin imkanlarını artıran, müəyyən qədər də köməkçi xüsusiyyət daşıyan qurğulardır. Bunları biz hissələrə bölürük. Giriş qurğuları, çıxış qurğuları və giriş-çıxış qurğuları. Məntiqi olaraq periferiya qurğularının bölgüsünü başa düşmək asandır. Əgər qurğu məlumatları kompüterə daxil etmək üçündürsə, o giriş qurğusudur. Əgər qurğu kompüterdə olan məlumatları xaric edirsə, bu çıxış qurğusudur. Əgər qurğu həm məlumatları kompüterə daxil edə bilir, həm də kompüterdə olan məlumatları xaric edə bilirsə, bu həm giriş, həm də çıxış qurğusudur. Bir neçə misal üzərində fikrimizi əsaslandıraq. Əvvəlcə giriş qurğusuna bir misal. Ən çox tanıdığımız klaviatura. Klaviatura vasitəsilə biz məlumatları və əmrləri kompüterə daxil edirik. Ona görə də o giriş qurğusudur. Skaner, skanerin nə olduğunu hamınız bilirsiniz. Kağızın üzərində olan məlumatı skan edib onu kompüterin yaddaşına şəkil formatında, PDF formatında atmaq üçün istifadə olunan qurğudur. Yəni, kənarda olan məlumatı kompüterə daxil edir, ona görə giriş qurğusudur. Çıxış qurğusuna misal olaraq printeri göstərmək olar. Kompüterin yaddaşında olan məlumatlar, yazılar, şəkillər və s. printer vasitəsilə xaric olunur, yəni kağız üzərində çap olunur. Ona görə printer çıxış qurğusudur. Digər bir məşhur çıxış qurğusu monitor göstərmək olar. Monitor kompüterdə olan məlumatları, prosesləri bizə göstərir. Ona görə də monitor çıxış qurğusudur. Bir sıra qurğular var ki, onlar həm giriş, həm də çıxış xüsusiyyətini yerinə yetirirlər. Məsələn, bizim gündəlik həyatda istifadə etdiyimiz telefonların böyük əksəriyyətinin ekranı sensordur, yəni toxunuşa həssas ekranlardır. Biz həm ekranda məlumatları görə bilirik, ekran çıxış xüsusiyyətini burada özündə saxlayır. Həmçinin ekrana toxunaraq məlumatlar daxil edə bilirik. Bu zaman o giriş xüsusiyyətini özündə saxlayır. Ona görə monitor giriş və çıxış qurğusu hesab olunur. Bir şey yadda saxlamaq lazımdır. Hal-hazırda mənim kompüterimin ekranı sensor deyil, sadəcə məlumatları göstərə bilir. Bu tip ekranlar sadə ekranlar, yəni bunlar sadəcə çıxış qurğusudur. Ancaq telefonlarda istifadə etdiyimiz, müasir telefonlarda istifadə etdiyimiz ekranlar həm giriş, həm də çıxış xüsusiyyətinə malikdir. Ona görə onlar giriş-çıxış qurğuları hesab olunur. Yenə imtahanlarda test-test düşən giriş-çıxış qurğularına misal olaraq modemi göstərmək olar. Modem internetə qoşulmaq üçün istifadə olunan qurğudur. Modem vasitəsilə biz internetə qoşularaq həm məlumat göndərə bilərik, tutaq ki, kiməsə e-mail göndərdik, həm də məlumatları daxil edə bilərik kompüterə. Ona görə modem də giriş və çıxış qurğuları siyasındadır. Belə. Və bu mövzunun sonuncu alt başlığı idi. İndi keçdik digər məsələyə. Mən də sizə kitabdan
oxumalı olduğunuz əsas hissələri göstərəcəm və bir məsələyə diqqət eləyin. Sol tərəfdə gördüyünüz Informatika Plus video dərslər kitabıdır. Bu mövzulardan və mövzu testlərindən ibarətdir. Həmçinin kitabın birinci səhifəsində video dərslərin yer aldığı DVD disk var. 2018 nəşri, yəni yeni nəşr kitabda video dərslərlə bərabər PDF materiallar da var. PDF materiallar nədən ötürüdür? Siz kitabı oxuduqdan sonra əsas olan hissələri PDF materialdan, yəni konspektdən təkrarlaya bilərsiniz. Birazdan konspektdə sizə göstərəcəm, kitabda göstərəcəm. Əvvəl göstərmişdim təkrarla yenə. Bu informatika plus video dərslər kitabıdır. Mövzulardan əsasən ibarətdir və sonda kitabın ikinci hissəsində mövzulara uyğun testlər də var. Və yenə təkrarlayan qeyd edirəm, kitabın birinci səhifəsindən DVD disk yapışdırılıb. Təəssüf var olsun ki, bəzi yerlərdə kitabın saxta versiyaları satılır, onun üzərində DVD disk olmur, ya da yapışdırılmamış formada olur. Diskin üstündə gördüyünüz kimi video dərslər, virtualkurs.com, informatika sözləri yazılıb. Yəni bunlara diqqət edin ki, sizə saxta kitablar satmasınlar. İkinci kitab isə, bunun ikinci hissəsi, bu isə əvvəldə qeyd etdiyim kimi informatika, test toplusu plus video dərslər kitabıdır. Burada da mövzu testləri, təkrar testləri, açıq testlər, sınaqlar var. Bu iki kitab magistratura, dövlət qulluğu və müəllimlərin işə qəbuluna hazırlaşanlar üçün nəzərdə tutulub. Ancaq bir dənə vacib məsələyə toxunmaq istəyirəm. İnformatika üzrə MİQ imtahanlarına hazırlaşanlar bu kitablarla bərabər orta məktəb kitablarını da oxumalıdır. Yəni, bu kitab magistratura və dövlət qulluğu proqramında tam şəkildə əhatə etsə də, MİQ imtahanlarının 80-85%-ini əhatə edə bilir. Ona görə həm bu kitabdan istifadə etmək, həm də orta məktəb kitablarından istifadə etmək lazımdır. Belə, indi mən kitabda olan vacib hissələri sizə göstərəcəm. Ən çox mövzuları oxuyanda hara diqqət etmək lazımdır, hansı bölmələrə baxmaq lazımdır. Suallar ən çox hardan düşür? Kompüterlər ikinci paraqrafdır. Bu səhifə 22-də başlayır. İlk başlıq EHM-lərin yaranma tarixidir. Burada bəzi məlumatlar var, sadəcə ENIAC-ı yadda saxlamağınız kifayətdir. Növbəti səhifə çox vacibdir. Burada nəsillər var. Nəsillər əvvəldə qeyd etdiyim kimi çox düşür və burada diqqət eləyin cədvələ. Burada gördüyünüz kimi 1-ci, 2-ci, 3-cü, 4-cü nəsil və onların element bazası. 1-ci nəsildə elektron lampalar, 2-ci nəsildə tranzistor və diodlar, 3-cü nəsildə inteqral sxemlər və 4-cü nəsildə böyük inteqral sxemlər göstərilib və qarşıda da xüsusiyyətlər əks olunub. Yəni 1-ci nəslə aid olan, 2-ci nəslə aid olan, 3-cü və 4-cü nəslə aid olan xüsusiyyətlər. Növbəti səhifədə super, böyük, orta, kiçik, mikro EHM-lər var. Burada kompüterlərin sürətinə, gücünə görə təsnifatıdır. Əvvəl danışmışdım onlarla bağlı. Kompüterin arxitekturası. Səhifə 25-də sxem 1 var. Bu sxemə xüsusilə diqqət eləmək lazımdır. Mən videonun əvvəlində bundan bağlı danışmışdım. Kompüterlər mərkəzi hissə və periferiyə hissəsindən ibarətdir. Mərkəzi hissə prosesor və daxili yaddaş qurğuları olmaqla iki yerə bölünür. Periferiyə hissəsi xarici yaddaş qurğuları, giriş-çıxış qurğuları və idarə etmə pultundan ibarətdir. Bu sxemlə bağlı suallar çox düşür. Gördüyünüz kimi burada prosesor təzədən 2 hissəyə, daxili yaddaş qurğuları da təzədən 2 hissəyə bölünür. Aşağıda Neyman arxitekturasının əsas prinsipləri var, 4 əsas prinsip. Bu da vacibdir, ona görə bu hissəyə də diqqət edin. Və səhifə 26-da yenə kompüterin arxitekturası var, hesablama və məntiqi imkanlar, aparat vasitələri, proqram vasitələri. Kompüterin arxitekturasına daxil olan bu 3 bölgünü, 3 bölməni mütləq şəkildə yadda saxlamalısınız. Paraqraf 2.2, fərdi kompüterin texniki təminatı hardware adlanır. Buradan da yenə çox suallar düşə bilir. Gördüyünüz kimi səhifə 28-dən etibarən fərdi kompüterin şəkli, onun hissələri, detalları, portlar haqqında ətraflı məlumatlar verilir. Növbəti hissədə portların şəkilləri var. Və prosesor. Prosesorla bağlı ətraflı məlumata malik olmalısınız. Prosesor kompüterin əsas hissəsidir, beyni hesab olunur. Prosesor nə qədər sürətli olsa, kompüteriniz bir o qədər sürətli olacaq. Növbəti isə də RAM. RAM-ın böyük olması bizim üçün çox vacibdir. Bir çoxlarınız adətən oyunlarla bağlı eşidirsiniz bunu. Yəni, RAM əgər kiçikdirsə, oyun proqramlarının bəziləri açılmır və s. Ancaq qrafik dizayn proqramlarında da, bir çox montaj proqramlarında və s. RAM böyük əhəmiyyətə malikdir. Keş yaddaş, ROM, video kart və s. növbəti səhifələrdə və xarici yaddaş qurğuları burada göstərilib. Daha sonra əvvəl qeyd etmişdim, FTD, floppy, əvvəllər istifadə olunan yaddaş qurğulardır. Yəqin ki, gənc nəsil bunu xatırlamaz. 2006-cı ildən sonra mən ümumiyyətlə bu qurğunu heç görməmişəm. Daha sonra klaviatura haqqında məlumat var, digər qurğular, mouse-mouse-un növləri. Və səhifə 35-də aşağıda qrafiki planşet, digitizer. Digitizeri mən sizə canlı şəkildə göstərə bilərəm. Əgər videolara baxmışsınızsa, virtualkurs.az
saytında videolar yerləşdirilib. Bəzi videolarda testləri izah edən zaman mən yazı yazıram. Yazıların yazılması digitizer vasitəsilə həyata keçirilir. Onun xüsusi qələmi var və qələm vasitəsilə rahat şəkildə siz yazı yaza bilirsiniz. Yəni bu bir növ mausu əvəz edir, amma daha təkmil bir qurğudur. Printer, xaric etmə çıxış qurğuları, burada proyektoru görürsünüz və diskavotlar, disk sürücüləri, disklərlə işləmək üçün olan qurğular haqqında məlumat var burada. Və səhifə 39, səhifə 39-da müxtəlif cədvəllər verilib. Mövzunun əvvəlində verilmiş məlumatlar burada konspektləşdirilib, ümumiləşdirilib. Yəni, mövzunu oxuyandan sonra bu cədvəllərdən istifadə edə bilərsiniz. Burada təəssüflər olsun ki, bəzi məlumatları əzbərləməlisiniz. Gördüyünüz kimi. Və artıq səhifə 40-da mövzu yekunlaşır. Əvvəldə qeyd etmişdim ki, kitablar üzərində olan DVD diskdə videolarla bərabər PDF materiallar, konspektlər də yer alır. Bu kitabın üzərindəki DVD diskdə 35 dənə video, həmçinin 2 dənə də PDF şəklində konspekt mövcuddur. İndi həmin konspektləri sizə göstərəcəm. Gördüyünüz kimi bu birinci konspektdir. Bu konspekt daha çox dövlət qulluğuna hazırlaşanlar üçün nəzərdə tutulub. Dövlət qulluğunda informasiya cəmiyyəti, informasiya cəmiyyətinin yaranması, informasiya resursları, informasiya mədəniyyəti, elektron imza, elektron sənət dövriyyəsi və s. kimi, elektron dövlət kimi suallar da qarşınıza çıxır. Dövlət qulluğuna hazırlaşanlar, elektron hökumət və s. bu mövzuları da əlavə olaraq mütləq şəkildə öyrənməlidir. Və digər konspektimiz isə ümumi konspektdir. Bu konspekt həm magistratura, həm dövlət qulluğu, həm də MİQ imtahanlarına hazırlaşanlar üçün faydalıdır. Gördüyünüz kimi, burada informatika və onun əsas anlayışlarından başlayaraq, ardıcı olaraq say sistemləri, kompüterlər, kompüterlərin arxitekturası, proqram təminatı, Windows 7 əməliyyat sistemi, onun elementləri, hissələri haqqında, qovluq pəncərəsinin menüsü haqqında və s. çoxsaylı məlumatlar, qısaldılmış, yığcam şəkildə məlumatlar mövcuddur. Həmçinin son səhifələrə diqqət eləyəsi olsaz, burada müxtəlif tip məsələlərin həlli qaydaları da göstərilib. Belə, bu videomuzda kompüter və onun texniki təminatı haqqında danışdıq. Təkrar qeyd edirəm ki, mövzu ilə bağlı mənim əvvəlcədən hazırladığım video dərslər həm kitablar üzərindəki DVD diskdə, həm də virtualkurs.az saytında mövcuddur. Bu video istiqamət üçün idi. Yəni, bu videoda mən çalışırdım ki, sizə dövlət qulluğuna, magistraturaya, MİQ imtahanlarına hazırlaşanlara istiqamət verim. Hansı bölmələri oxumaq lazımdır, hansı hissələrə daha çox diqqət etmək lazımdır, bununla bağlı məlumatlar verim. Daha ətraflı şəkildə təbii ki, özünüz kitabdan oxuya bilərsiniz, videoları izləyə bilərsiniz. Həmçinin virtualkurs.az saytında da əvvəldə qeyd etdiyim kimi videolar mövcuddur. Mən bu videonu YouTube kanalımda yerləşdirəcəm və əvvəldə söz verdiyim kimi həftədə çalışacağam bir və yaxud iki belə video hazırlamağa. YouTube kanalıma abunə olsanız əgər yeni videolardan xəbəriniz olacaq. Belə, bu videonun da sonuna gəldik. Sağ olun, növbəti videolarda görüşmək ümidi ilə.